Tam yine ben yine de sizi beğenmeniz yeniden kürsüze gelmişim. Titremiş terime dalınacağım. Belki vlog olduğu, belki yalnız story olduğu bilmedim. Çünkü ben vlog çekende bir şeyleri storylere atıram o yüzden. Pomada ne kadar kalırmış. Hatta elə bildim yaraşmır. Bu hansı pomadadır vlog arzında göstereceğim. Belə. Aslında gedirəm qaz müqaviləsini təzələməyə. Mən bura köçəndə işığı, suyu hamısını öz adıma keçirmişdim. Qazın kartını nə qəşəng bir təmiz güzgümüz var. Qazın kartını adıma keçirməmişdim. İndi deyiləm müqavilə təzələnməlidir. Müqavilə təzələnəcəksə o adam bilmirəm hardadır. Yəni keçmiş ev sahibi, yəni kart ediyənə çox baş qoşmadım. Gərək öz adıma keçirdim. Gedirəm Asan Kommunal Xidmətə. Bu arada, əgər siz də müqavilələri təzələməmisinizsə, başı dəhşətdir də bizim bu dövlətdən. Dövlət pis deyil, dövlətdə işləyən dövlət xadimləri səhlənkardır. Yəni, qanunlara riayət etmir. Bir az TV-də heç olmasa, Azərbaycanın dövlət kanalında və yaxud internetdə elan edin ki, tariflərin dəyişməsi ilə əlaqədar müqavilələr təzələnməlidir. Yaxşı ki, qonşu buradan Allah'a salamlar, Allah dedi mənə ki, müqaviləni təzələ. Yoxsa gedib kartı yükləyəcəksən, kartı yükləməyəcək, çünki müqavilən təzələnməyibdir. Tariflər dəyişdiyinə görə. Məsələn, suda o gün, o gün su gəlmişdi. Sudan soruşdum, dedi, yox, hələ fin kodum budur, dedim, hə, dedi, o avtomatik təzələn, dedim, dəyək heç nə qol çəkməli deyiləm ki, dedi, yox. Dedim, okey, tamam. Bizdə su hələ kartla deyil, aylıqdır. Amma yəni, biləsiniz, siz kimin evinə də ad, yəni ki, kart, ad, kimin adınadırsa. Gedin müqavilənizi təzələyin. Sağ ol. Gedin müqavilənizi təzələyin. Asan Kommunal Xidmətdə mən də qonşuları salam deyə gedirəm. Qonşular da maraqla baxın. Mən pomadım nə qəşəng görünürmüş. Bu da sizin pomadasıdır. Evə çatanda yardım açısı göstərirəm. Bizim komandasında. Məkin. Herayın Məkmatın Herayın pomadası. Bunu mənə, mənim minam. Sağ Minam Niderlanddan gətirmişdim. Sağ olsun Minam. Bu pomadaymış. Mən həmişə elə bilirdim ki, o rənglər mənə yaraşmır. Burada fuksiya kimi görünür, amma bir qədər necə deyim sizə? Fiyaliyyət o rənglədir, bən öpşə... Fiyaliyyət o, belə çirinin mürəkkəb rənginə oxşar bir rəngi var. Amma yaraşırmış ha, maşallah. Qız deyiləm, qızıla, madidə brilliant. Al da yaraşır, maşallah, gözəl. Azal binası baxın 1926-cı ildə. Demək olar ki, 100 ilində arxitekturası dizaynı. Memarlıq. Həqiqətən qədim binalar bir memarlıq əsəridir. Niyədən qabaq gəlmişəm. Gözə gətirin 28 nola. Texnika inkişaf edir. Pasportu belə şey işləyir. Salırlar. QR kod var ya yoxdur bilirlər. Çünki öyrəşmişəm adətən belə sin kodla yoxlayırlar. Amma belə. Gəldim çıxdım. Zara'ya deyirlər endirim var. Baxaq. Görün nə qədər getməmişəm buralara. Kurskoy Zara'ya girdim, Çarşıb Şirinski Zara'ya. Qadın Zara'sı yerine kişi Zara'sı girdim. Girim görüm nə var. Mango'daki, mango mənə əfsut ki Zara'dan daha çox xoş gəlir. Büfələr var idi, amma açıq yox idi iyiniyim. Mango'da bir dənə belə tez itimli, şişəyim dənə şubuçka var idi belə. Zara'dan hətta əsli oxşuyurdu, amma çox gözəl idi. 339 manat idi. Yəni ki, bir dənə kurtka xoşuma gəldi, amma elə düşməmişdi, tez neçədən almışam. Bu arada Pandora dəyəndirimlər var, qolbağları 50% düşmüşdü. Mən əslində Pandora qolbağlarını şarımsız xoşlarım, elə özüm başı şarımdır, yəni bir dənə şarımdan. O deyirəm, Instagramda filan, selam yazamayacağın oğlanlar. Salamınızı, əleyküm salam, danış olmaq, salamdan bitmir. Baxın daha, Pandora dəyəndirimdir. Salam yazmaları Pandora'dan onu alırlar, göndərirlər. Üstümdə bir geçək. Əkirdən salam. Qursuz salam, əleyküm salam. Müştü o. İndi Rusiyədə endirim var. Girim görüm nələr var, nələr yox. Rusiyədə 42-44 yazanlar hamısı Malamerika çıxdı. Mən normalda 42 giyinirəm. Simbolik indi daha rıqlanmışam. Getdim Məkan. Məktər kiçik boy mini boy pomadalardan bir dənə prizmi qalmışdı. O da əldə çəkəndə, belə çəkəndə, sol çəkəndə yaxşı qalır dodağımda. Ölü oxşayıram. Yəni o rəngi yox, məni tutmur. Olub məndə prizmi. Sonra nə? Maska. Nəsə, bu ürünləri oxum daşa da idi. New York-ya bir xanımın qəşən belə bir serli maska görmüşdüm. Soruşdum. Dedi,
da şeyden almış ondan. Sizden New Yorker'dan. Gittim New Yorker'dan, gördüm. Yoktu. Hanımdan soruştum, dedi yok bizimmiş. Neyse 28 mi olun New Yorker'ında olmayıp başka New Yorker'lerde olur. Neyse oxum daşa dəydi. Heç nə alınmadı. Evdeki paltarlarla idare edeceğim. Paltar çoxdur. Heç giymədiyim paltar da çoxdur ama işte kadınlar. Şibaki ki olan binada Asan Kommunal var. Gerek edeyim de Asan Kommunal'a. Orada da işlerimizi həll edeyim ve çıxak edeyim eve. Deməli zəng vururam. Deməli zəng vururam deyirəm. Siz bilmirsiniz axı söhbət nədən gedir. Ben getdim Asan Kommunal'a, sağ olsun orada xidmət yüksəkdir. Və mənə deyir ki, sizin kart, bizim sizin kart və sizin kupçada göstərilən mənzil nömrəsi uyğun gəlmir. O kartın kodunda olan mənzil tamamilə başqa bir adamın adınadır. O da bizlə üzbəüz olan adamın adınadır. Fikrinizi gətirin. Biabırçılıqdır. Komendanta deyirəm, komendantır mən bilmirəm. Kasir qıza da. Kasir qız deyir, mən bilmirəm. Estağfurullah. Düzdür, onların vaxtında olmayıb. Amma onu bilməyə nə var ki? Təzdən onlardan böyük direktorata zəng vurmuşam. Deyim, mən bilmirəm sən nə istəyirəm. Deyirəm, şey, çıxardı ki, bu kart budur. Bu kart başqa adam. Bəlkə deyirəm, padarka verəsən. Deyir, mənim bizdə de yoxdur, axı padarka verir. Başqa adam görür, sənə padarka verir. Dedim, bilmirəm, kartını padarka vermişsiniz. Kartından istifadə eləmişəm. Bilsiniz necə olub? Elə bilin ki, anladığım qədər bir neçə nəfərin adamın adına olub bu binada evlərdə. Alıblar, remont eləyiblər, satıblar. Və o kartı, bu kartı, bu kartı, o kartı, o kartı, bu kartı qatım qarışdırıblar. Ümumiyyətlə bizim administrasiyada idarə etmə bilən yoxdur. Dokumentasiyanın necə aparılması, sənədləşmənin necə aparılmasını bilən yoxdur. Vallahi yoxdur. Boyunlarını da almırlar. Biraz pul versinlər, yaxşı maaş versinlər. Mən evdən idarə eləyərəm onu. Onların 1-2000 maaş versinlər mənə. 2000. Həqiqətən oranın cəhətmək üçün oradan baş çıxarmaq üçün 2000 lazımdır. Maaş. Mən oturum və deşək evi evdən mən idarə eləyərəm. Aşağıdadır. Sənədləşmələrini də düzəldim, müqavilələrini də düzəldim. Yəni ki, idarə etmə zero, dislike. Hamısı da özünü ağıllı sayır. Kiminin savadı var, kiminin savadı yoxdur, amma yenə də deyirəm. Savadlı ola da bilərlər. Diplom yaxşı şeydir, amma bəzi şeylərdə o diplom keçərli deyil. Nəsə praqqadır da. Qadın oradan deyir. Aman. Keçən dərsədə Müsəlmanın keçən dərsəsi. Su idarəsini vurdu, sizin 110 manat borcunuz var. Özüm belə qalıb. Mən öncədən ödəyən adam necə? 110 manat, yenə bir mafon qəhvi deseydim. Belə başa düşdüm, bunlar heç bir boyunu almadı, azər su dəyişdim. Belə anladım ki, bunlar mənim nömrəmi, sənədləşməni verəndə 200 yanımdakı evin adına da mənim nömrəmi veriblər. Azər su da elə qeydiyyatdan keçirdim. Deyirəm ki, kupçanı bağışlayın mənə, 110 manatı mən ödəyərəm. İstəyirsiniz 220 manat ödəyim. Uf. Savadsızların, onu da bir dənə qafas çəkmək istəyirəm. Savadsızlar iş başında qaz vurub qazan doldurur. Savadlılar qalıb kənarda. Gənclərin vlogumuz davam edir. Dünənləri demişdim dodaq boyamı göstərəcəm. Dodağımda olan dodaq boyası baxın bu idi. Hər ayın gördüyünüz kimi bənövşəyi rəngdədir. Yadımdan çıxdı göstərmədim. Bugünləri gedirəm yenə işlərimin dalınca. Bugünkü budur C01 Merple. Miniso kimi bir dənə mağaza açılmışdı. Miniso, Mumuso. Mumuso'dan almışdım, amma Mumuso bağlanıb. Kiss Flower Shine Lasting Matte Lipstick. Mənim rəhmətli bir paltarımda görmüşdüm. Xoşum gəlmişdi, almışdım. Haradasa Makçili oxşayır. Haradasa Golden Rose Velvet Matte'ın 25 nömrəsinə oxşayır. Deyəcəksiniz ki, görün nə vaxt bağlayıb. Vaxtı keçib, köhnəlib. Köhnəlib zərər desə siz etməyin. Mənə heç nə olmaz. Bax belə. Özdə bu belə şeylə açılır. Rezbo ilə açılır. Bu hissəsi belə ürək kimi idi gedib. Dünən belə çox belə necə deyim, mən uşaq olduğu üçün pırt çəkmişdim. Fuksiya rənginə oxşurdu, amma bunu nəyi var çəkdim. Yaxşı pomadadır. Belə tam mat deyil, biraz belə Golden Rose Velvetlər kimidir.
Lüftuluk, lüftuluk. Gedirəm işlərimin davamına. Dünən demişdim, asan xidmətə gedirəm. Asan xidmətə alınmayan işlərimi həll eləməyə gedirəm. Asan kommunal xidmət. Əsivaki 2 yerləşən binadadır. Vazalın binasında 28 mayda özünə əziyyətə salmaq istəmiyib, amma yerini öyrənmək istəyənlərin nəzərinə. Dünən ələri qalın giymişdim. Bura soyuq şəhərdə tezidə pişdim, amma burada soyuqdur. Bura şimal buzlu okean ətrafdır. Daha doğrusu dağ başıdır. Çünki evimizin o tayında artıq Yasamal dağları gördük. Biz həyətə baxdıq, Yasamal dağlarına yox. Söhbət nədən ibarət oldu? Yaxşı ki, buradan buranın ümumi binanın direktoru həll elədi, sağ olsun. Bilmirəm, indi həmin o vaxtki səslər, yəni ki, həmin ofisdə işləyən şəxslər indi işləmir. Kimin səhvi olub, alıb bilmirəm. Necə olub, bilmirəm. Yenə deyirəm ki, o sastav yaxşı ki, çıxardıblar o sastavı işdən. Yəni, hələ o sastav, yəni o ofisdə işləyən o vaxtki əməkdaşların səhvi olub. Bu direktor çoxdan direktordur. Direktor durub hamısını nəzarət eləməyəcək. Hə, sağ olsun, aspiratkanı verdilər. İndi aparım. Görün başıma nə gəlir. Nə bir dənə qeybətçilər var, ay ay. Xadimi ilə söhbət edirəm. Xadimənin xətini çox istəyirəm. O bir blok. Gedir, baxır ki, görsün biz nə ilə danışır. Öz yerə girişir. Hər dəfə mənə nəsə yazır, mən buna heç nə cavab vermirəm. Biləm, boş-boş yazır. Necəsən, mama necədir? Necəsən, mama necədir? Necəsən, mama necədir? Şey yaxşı. Girişmək istəyir ki, görsün, ştok cümlə. Qeybətdə biricidir. Hə, durur, baxır. Hə, burada şeylər pis keçirdir. Deyirəm ki, keçirdir. Hə, bizdə də pis keçir. Səs, doğrudan burada belədir ki, evində danış, səs gəlir, evivə çıxır. Elə bil ki, bir asqıranda o yandan ya özbaşı o yemək, özbaşı o ye demək olar, ya sağlam ol demək olar, bax belə deyil. Dələn, mən deyim, mən tükməyəcəm ki. Sonra, deyər, hər yanda kommunal 30-dur, bizdə niyə 40-dur? Deyirəm, əşi, mən komendanturayım, get onlara dedə. Yox, masallar pisdir, filan bəs məkan. Başımın daşıdım. İnsanları millətə və yerlərə bölmək. Dəhşət əlçidir. Salam, necə salla bazar versin. Yəni, ən zəhrəm gedən şey insanları diskriminasiya eləməkdir. Hər yerin yaxşısı da var, hər yerin pisi də var. Şükürlər olsun öz xalqımız. Eləcə də hər millətin yaxşısı da var, pisi də var. O, insanları dinlərə, irqlərə, millətlərə, hətta öz xalqımı, nə bilim, bölgələrə bölməkdən bir şey yoxdur. O barədə ermənilər bilirsiniz necə? Gə, bu özü yaxşıdır da. Ola bilməm, əri 12-ci həyat yoldaşıdır. Onu nəyini alıb bilmirəm. Gedəndə deyər. Əri çox intellektual səviyyədə, yüksək səviyyədə, özündən çox böyük. Bu insanın ali savada olmamaq bir ayrı. Yəni, yenə də deyirəm, cəhalət ali savada baxmır. Elə ali savadlar var ki, 3-5 dən diplomu var, cahildirlər. Bu insanın ali savada olmamağı bir yana cəhalət doludur. Boş-boş danışır, özü ara qızışdır, aşı. O müdüriyyət, o sən, getdi. Bir də ki, həm asallı, həm. Biz də desin, Göyçaydan da, İsmayıldan da. Onda oğluna da baxanda oraları pisləmək lazımdır da. Uşaqsın, mən pislik görməmişəm. Nə deyim? Mən insanları bölmürəm. Mən insanları yaxşıya pis olmağa bölə bilərəm. Nə fərqi, hansı bölgədəndir, hansı bizim vətənimizdir. Yenə də o cəhalətdən gəlir. Hə, bu nədir bura yazıblar? İndi bilmirəm, söhbətləyir. Sən bilmirsən nə yazıblar? Borcluların sən, aha, cəmaat pulu haradan versin? Demək ki, yaxşı da, biçinə ağlayırsan, pulun da var, varın da var, dövlətin də var, obyektin də var. Mən kasıb canımı, yox, mən də verirəm. Demək, onda cəmaatın advokatlığını neyinir, nə evə lazımdır? Burada dövlətlər vermir, kasıblar verir. Və inanırım sizi ki, aylıq xərcin çoxunu bir tək bir cür kasıb verə bilmir, o da deyir, onlar güzəşdə eləyirlər, necə gözləyirlər. Burada ən çox qovur olikslə, altında cibləri, 5-6 da meyvə olub. Kirə verənlər 30-40 manatı verib başa çıxa bilmirlər. Demək ki, yaxşı da bəsdə advokatlıq elədim də. Hər dəfə bu arvada acılıyıram da. Baş çatmıyor arvadın. Sizdə xırılır, hepsi çıxdı, yəni ki, cahildir. Baş çatmıyor, başa yaxşı işdir, sistem ona yaxşı işdir. Cahil, dəhşət. Salam, mən salam verirəm. Mən də qonşuların çoxu mənim nömrəm. Çoxu deyəndə kim istəyib nömrəmi vermişəm. Yəni, nəsə soruşa bilərlər. Hər ki deyirdən bir salam necəsən. WhatsApp storylərini gizlətmişəm. Verim, mən səni görmürəm. İşte, WhatsApp-da elə bir story paylaşmıram, amma hiç Instagram-dan başı çıxmır da. WhatsApp-da
storyler göz gizletmişim. Özünü sessize koyup arxıva atmışam. Hərdən görürüm nəsə yazır. Ay, hər dəqiqə yazmına belə hər dəqiqə yazırdı. Bir aydan şəxsən mənim mesajlarımı cavab verməz elə. Ben küsərəm. Biz bir dənə bayram təbrikini təbrikləmişim. Çünki qibətçildir. İnsanın girişməyə can atır. Ki göz dostluq eləsin. Ağzından çıxan sözü o deyir saman çöbü düşdü. Zaman kişi öldü söhbəti olacaq. Bu söhbəti bilirsiniz də deməli. Bir ölkədə, bir kənd mi olur, şəhər mi olur, qadınlar çox qibətçil olur. Biz indi kişi qibətçilər də var, biz nağıl elədik. Və bunları salırlar həbsxanaya, belə həbsxanaya ki, bunlar islah olunsun. Orada da yuxarıda bir pəncərə olur, həbsxana olan otaq yaxşı görsün. Yəni, işıq gəlsin, insanlara işıq düşsün. Və oradan da bir dənə samanlıq görünür və saman tayaq. Bir də külək qopur. Görürlər ki, oradan saman tayasından bir saman çöpü uçdu. Samanlar uçdu. İndi bir obrusuna deyir ki, aa, külək qopdu, saman uçdu da, samanın çöpü uçduğunu gördüyündü. Yəni ki, o qədər qeybətçil, o qədər sözü bir-birinə elə artırıb çatdıran olur. Deməli, həbsxananın bu başından o başına, otağın bu başından o başına çıxanca, külək qalxdı, samanın bir çöpü uçdu, düşdü yerinə. Nə olur? Deyir, kətdə deyir, bir zaman kişi, o kənddə şəhərdəndir, zaman kişi var. O çıxdı samanlığa, külək oldu, samanlıqdan düşdü, öldü. Bax, bu qadınınki elədi. Hədə, başa düşürəm ki, siz də məni bağışlayın, yəni evlilikdə intimdən və ev işlərindən başqa. İnsan istər ki, öz ikinci yarı həyat yoldaşımdan sözü tutsun. Bu kişinin intellektual səviyyəsinə baxıram, bu qadına baxıram. Kişinlə salamın yoxdur, yaşlı bir ev, çox inteligentli bir sabahda sosiyetik kişidir. Buna baxıram, gözəlliyi var, qadın gözəldir və baxımlıdır, stylişdir. Söz yox, o barədə mən həmişə deyirəm ki, sən stylişdir. Əsəbləşdirir məni. Axtan cıqlandım onu, kiçik danışır, kiçik danışır. Gözləri, mən bilə mənə qonşularım da baxır və bizim qonşularımızın çoxu masallıdır. Deyim. Əgər hər hansı birisini də dəysəydi, o demək deyil ki, tam bölgə aid. Mən Azərbaycanın bütün bölgələrini sevirəm və bütün xalqımı sevirəm. Azərbaycanlısı da xalqımdır, Kürdü də xalqımdır, Talışı da xalqımdır və hamısına hörmətlə yanaşıram. Bu cahildir. Özdə ara qarışdırandır. Durub gedib müdiriyyətə deməz ha. Qışqırıq, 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 qışqırıq. Bizdə belə yaxşı qohum əqrabaları var. Vallahi xasiyyətini bilmirəm, amma çox belə inteligent simaları var. Bu qadın cəhalətdə kim olsa, yəni sinirə bizi uğradıb, ne bu vaid? Nəsə, gəldim kommunal xidmətə və qonşularım baxırsa bildi söhbət kimdən gedir. Getdim mən. İşlərimi də gördüm. Həm, son sözümü deyim ki, o, nə bilim, o cahil qadının, hansı ki deyir ki, masallar pisi, yenə də deyirəm, gülkün insanlardır, hər yerin yaxşısı da var. Pisi də var və məhz o xanımın cici bacı nənələr sırasında da 60 filan yaşı var. Cici bacıların pis idisə sən niyə onlarla dostluq edir? Bacı deyirdiniz bir-birinizə nənəşqalarla. Yəni belə, qonşularım bildi söhbətimdən gedir. Hə, nə deyəcəkdim sizə? Nə danışacaqdım sizə? Hə, məsələmi həll elədim. Asan xidmətli istəyir, asan kommunaldır istəyir, asan xidmətli. Yəni asanın və dostum. İşlərindən mən tamamilə razıyam. Göstərdiyi xidmətlərdən mən tamamilə razıyam. Sizlər də əzizlərim, gedin müqavilələrinizi təzəliyin. Yeganə olaraq Azərqaz bu barədə heç yanda xəbər göndərmir. Bax, həmin, məsəl üçün həmin cahil qonşuma deyirəm ki, biz get-gedən təzələm. A, niyə təzələməliyik, nəmlə, deməşə təzələmə. Ay, yo, şeydir, kart öldü, deməşə təzələmə, sabah kartı var. Şey yüklənməsə, deyir, heç anda demiş, mən də biləmə deməyiblər. Axı, orada xadimə dedi ki, bilirsən, əlbət bir şey bilir də, deyir. Deyir, istəyirsən təzələ, istəyirsən təzələmə, mənə nə, mənlə sənə qonşu kimi, insan kimi demək. Mənim üçün nə fərqi varmış, təzələdin ki, fayda mənə, təzələmədin ki, fayda mənə. Bizim, valla, həmin o xadimə xanımımız, onların blokundakı. Çox sağ olatdı xanım. Ümumiyyətlə, bizim xadimlərimiz çox belə abırlı, həyalı, tərbiyəli, çox yaxşı xanımdır. Nə bilim, valla, hərə bir cür olur. Onu bilən ki, mən o cahil qonşudan qaçıram. Düzdür, pisliyi dəymir. Cahil qonşudan qaçıram, o da mənim dalımcı qaçır. Bir qaçdım sənin dalınca, mən gördüm, yoxsa ölmürəyə məndən ötürəm. Sadəcə, fikirləşir, rəhmə işləmir.
görürsən nəyə yaşır, bunun qaynağı nədir? Gedim bir indisinə beş edeyim. Birdən görürüm ki, həmən sevgilisi var mı? Yox, varsa kimdir? Ə, sənə nə? Ə, qoca arvatsın, git qoca arvatsın. Yəni, mən yaş söhbət eləməyi sevmirəm. Belə stahiş arvatda, şey, git düz həyatı o yaşada. Mənə nə? Mənə nə? Qonşularımı bilirəm, baxırsınız. Mən qonşularıma salamlar. Hamınızın xatirini çox istəyirəm, valla. Mənim üçün yenə də deyirəm, heç bir bölgənin pisi yoxdur, heç bir millətin heç pisi yoxdur. Hamı mənim öz xalqımdır. Hamınızı sevirəm. Əgər kimsə aralarında kimə qarşısında pis desə, kim kiməsə pis desə, o bölgənin və yaxud millətin hamısının pis olmaqla faktoru deyil. Sizləri də sevirəm qonşularım. Bilirəm, baxırsınız. Deməli, girdim Oxford kitab evinə. Aşağıda adını taq edəcəyəm inşallah videoda. Buradakı storydə. Camdakı qızı aldım. Tuğçe İşinsu'nun güc kitabını aldım. Və bir dənə də Jojo Mayes'in kitabını hədiyə elədilər. Orada çox ucuzdu qiymətlərdir və tez-tez endirimlər olur. Adını taq edəcəyəm. Yəni, videoda olanlar, YouTube üçün olanlara adını taq edəcəm. Storydə olanlar üçün... Story'nin üzərində daxil olun, endirimlər var. Hətta alanda da soruşun, cüzün oldu olsa onu da var, rəsmi endirimlər var, cüzün olsa iki ya çox alsaz edəcəklər. Ümumiyyətlə, mən kitab oxumayan insanları anlamıram. Yəni, ola bilər ki, janr fərqi olsun. Məsəl ki, mən bu janrı xoşdum ki, digəri digər janr. Amma kitab oxumadan yaşamamaq, nə bilim, mənə körpəlikdən valideynlərim öyrədib, mama mənə öyrədib. Yəni, oxumaq, yenə də oxumaq Leninin kəlməsi və Bələkdən qəbrə qədər Elin Məhəmməd Peyğəmbərin kəlməsi və Lenin deyirlər onu ondan götürübdür. Bir qədər belə eləyib. Hər ikisi dahiyana fikir söyləyib. Allah rəhmət eləyib. Belə. Nə deyəcəkdim? Aldı YouTube izləyicilərimə, eyni adlı Instagram səhifəmə abunə olun ki, orada mən, bəzi şeyləri mən YouTube-da göstərirəm, Instagram-da göstərməm, bəzi şeyləri insə, məsəl üçün, harası tədbirə gedəcəmsə, Vistovkadı, sərgidir, o bursudur, bu bursudur, onu mən Instagram-da göstərirəm, story-də paylaşıram, eləcə də kitabları, bəzən kitabları post halında paylaşıb, sonra aktuala atıram, bəzən hələ story halında kitablarım aktualına atıram, yəni ki, önə çıxanlarla hərə bir cür alınır, o bölümünə atıram. Aktiv olun, yazılın, like-ları unutmayın, story-ləri izləməyi unutmayın. Düzdür, direct-də cavab yazmıram, yəni direct messenger-a direct-də. Amma sualınızı, yəni ki, özəl və plastik müdaxilələrdən başqa, özəl suallardan, gəlirlərdən başqa olan suallara... Yəni ki, necə deyim, bloguma aid olan sualları yazırsınız, mən sizə cavablandırırım. Həm mənim səhifəm aktiv olur, həm siz aktiv olursunuz, həm dostluq eləyirik. Bax, belə. Qiymət soruşmuşsunuz, mən qiyməti heç vaxt demirəm. Yəni ki, üzərində olanda nəyəsə qiymətini deyə bilərəm. Məsəl üçün, iki kitab aldım, Camdakı Qız və Nişinsunun. Tuğçe İşinsu'nun kitabını 13 manata başa gəldi indirimdən. Jojo Mayes isə 50% indirimlər kitabında seçdim və yazdım, neçə elədim. Və mənə onu hədiyə elədilər. Oxford kitab evi YouTube-da komment rəy bölümündə adını taq edib səhifə linkini bərk edəcəm ki, kimlər istəyirsə mənim kitab sevər izləyicilərim daxil olsunlar, yararlansınlar. Yenə də deyirəm, 28 mayda prestijadır. 28 mayda prestijadadır. O sualı vermirsiniz ki, siz 28 maya toptan satışların sırasından soruşursunuz. Oradan göstərilər, oradan tapırsınız. Bax belə, hazır olmuruq. Belə, gedib bilmirəm, nəfçilərə gedəcəm, yox, orada bir palto görmüşəm. Dərimdə nağd pul yoxdur, yəqin alsan bir kartla 80 manatdan 40 manata düşmür. XL yazıblar, amma XL olsa və şəkildəki kimi həqiqətən gözəl olsa, hələ metroya düşüm, görüm ora gedəcəyəm mi? Ya getməyəcəm mi? Kitab bu, sevgilimdən son məktub. Elə bilin ki, 1960 və 2003-cü illərdə əsər cərəyən edir. Çox maraqlı kitabdır. Mən sonra gördüm ki, özüm seçsəm də bu kitabı oxumuşammış. Ev yoxdur, evimdə kitabxana üçün qalsın. Nə vaxtsa qəşən kitab şkaflarım düzəltdirəndə qoyacam. Mütləq olaraq mənim uşaqlıq arzuma çatacam da. Mənim çox gözəl kitabxanam olmalıdır. 2003-cü ildə elə bilin ki, Ellie Harvard, jurnalist olan Ellie Harvard, həmin bu Jennifer haqqında, Jennifer Stirling haqqında müəyyən sənə Sənədlər, məktublar tapır və həm bura, həm ora gedilir əsərdən və bir nəfəsə oxunulacaq, belə deyək,
Çox gözəl bir kitabdır. Məsləhət görürəm bu kitabı. Jojo Moyes'dən yanılmamsa təkcə bu kitabı oxumuşam. Çox tərifləyirlər, məhəbbət romanları, romantik hisslər barədə belə filan yazır. Bakı Oxford kitab evindən əldə edim. Bu, hal-hazırda bu kitab 50% endirimdədir. İkinci kitab mənim sevimli Tuğca xanımımdan olan Tuğca İşinsun, Hiçlikdən Gələn Güc. Siz bilirsiniz ki, mən Tuğca xanımın kitablarını sevirəm. Məndə Tuğca xanımın Əlvədud və Qismət kitabları da var. Qismət və Əlvədud. Əlvədudu yadımda deyil, hardan əldə etmişəm deyilik. Amma bu qisməti də güc kimi Baku Oxford kitab evindən əldə etmişəm. Siz də Tuğca xanımın kitablarını sevirsinizsə, mütləq əldə edin. Bu bir elmdir, bu bir xəzinədir. Nə zamansa mən Səhədrini çox istədiyim Tuğca xanımla haradasa görüşəcəm, çünki fikirlər vizualizasiya olunur. Buradan Tuğca xanıma salamlar və onu çox-çox sevirəm. Əsərlərinə bayılıram, türklər demiş. Haradan əldə edə bilərsiniz? Baku Oxford kitab evindən. Xanımın kitabıdır və artıq mən 3 video çəkmişəm. Burada müəyyən şeyləri sizinlə bölüşürəm, diskusiya edirəm və çox gözəl kitabdır. Bir videom artıq YouTube-a gedib, qalanları da YouTube-a gedəcək inşallah. Ona görə eyni adlı Rahim Aflatun adlı YouTube kanalıma abunə olmağı, orada da burada da YouTube izləyicilərim isə Instagram-a abunə olmağı, Instagram izləyicilərim YouTube-a abunə olmağı, orada da burada da aktiv olmağı unutmayın ki, hər şeylə hər şeydən xəbərdar olasınız. Və üçüncü, Gülsərən Budayıcıoğlu, Çamdakı Qız. Camdakı qız, yəni ki, siz bunun serialına baxırsınız, dizisinə baxırsınız. Mən bir seriyaya heç baxmadım, səbrim çatmadı. Amma kitabını çox təriflilər, kitabını səbrim çatmadı, yəni vaxtım olmadı. Sonra seriyalar ötdükcə vaxtım olmadı. Bəlkə nə vaxtsa baxaram, smatris pojiyaya qoymuşam. Sonra baxmaq yerinə belə taq eləmişəm, save eləmişəm YouTube-da. Amma ki, əlimdəki kitabları qutarım, mütləq başlayacağım bu kitabı oxumağa. Çünki təriflilər. Gülsərən Buğday Ayıcı oğlunun bütün kitablarını əsasən təriflər. Bunu da kitabı Oxford'dan əldə etmişəm. YouTube-da yəni bu kadrlar həm də YouTube-a gedəcəyi üçün və martın ortalarında Novruz bayramına yaxın inşallah yayınlanacağı üçün kommentlər, rəy bölümündə, yorum bölümündə mən həmin bu səhifənin adını tag edib özü kripit eləyəcəm, əfəç edəcəm. Burada da ki, adını tag edirəm. Özümə belə bir farz edəm. Palto aldım. 70% indirimdən 54 manata düşmüşdü. Bir kartla 6 aylıq taksitə faizsiz bölünür faizdən. Əslində, mən başqa mağazaya getmişdim, Mahoya, amma mən istədiyim paltolar orada qutarmışdım. Və təsadüf nəticəsindən farziyə girdim və bunu gördüm. Bu nədir? İndi göstərəcəm. Bunu düz istifadə etməyəcəm, amma bu paltonun aksesuarıdır. Bu belə aksesuardır. Bura bu, nə bilim, telefon filan qoya bilərsiniz. Amma mən daha klasik style-da xoşladığım üçün belə bunsuz qiyinəcəm. Belə də demək olar əslində. Yəni, bunsuz. Çox da qalın deyil. İndi yaz gəlir. Yazla qışın arasındakı olan vaxtlar bunu giymək olar. Gülsərin, bu vlog çox böyük oldu. Çünki bu vloga başlayanda artıq çay kofe ilə gəlməli olacaqsınız. Yəqin ki, Novruz qabağı gedəcək bu vlog. İnşallah deyək. Allah deyən olsun. Belə. Yəni, sıradan bir vlog idi, aldıqlarımı göstərdim, özümü gördünüz. Daha nələr göstərə bilərəm ki? Sizləri də sevdiyimi unutmursunuz. Ən əsası bu həyatda 200-lilərdən, qeybətçilərdən, buradan cici bacı olub, oradan özü bir şey olmadığı halda onu bunu bəyənməyən, amma adamı görüb, şuna fırlara bayaq dediyimlər kimi. Qeybətçilərdən, cahillərdən, ara qarışdıranlardan, əsas hobbisi, maraq dairəsi qeybət, ara qarışdırmaq, boş-boş danışmaq, gəvəzəlik olan bunların da hamısı intellektual səviyyənin aşağı olub, cəhalətin yüksək olmasından irəli gəlir. Elə həyatı haterlardan uzaq olmaq diləklə və ən əsası pozitiv və xoşbəxt olmaq diləklə. Çünki pozitivlik xoşbəxtliyin ən böyük açarıdır. Siz sevdiyimi də unutmursunuz. Hər zaman pozitiv olun. Hoşça qalın, əzizlərim.